Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 4-cü Səmət Namazov "Çalışmalar" kitabından səhifə 126-da olan çalışmaları izah edəcəm. Səhifə 126-da üç rəqəmli ədədin iki rəqəmli ədədə vurulmasına aid çalışmalardır. 7-ci çalışma, səmərəli üsulla hesablayın. Birincisini yazaq. 43 * 132 + 157 * 132. Bunu səmərəli üsulla necə hesablaya bilərik? Baxırıq ki, burada və burada ortaq vuruq var. Ortak vuruq 132-dir. 132-ni mötərizə xaricinə çıxardırıq. Mötərizədə qalır 43 + 157. 132 vurulsun 43-ün üzərinə 157 gələndə 200 eləyir. 132-ni 200-ə vursaq, sıfırlara nəzər almadan 132-ni 2-yə vuranda 264 eləyir ki sıfırı da sonuna yazırıq, 26400-ə bərabər olur. İkincisini yazaq. 433 vurulsun 37 - 233 vurulsun 37. Yenə ortaq vuruğu mötərizə xaricinə çıxaracağıq. Ortak vuruq 37-dir. 37-ni mötərizə xaricinə çıxarsaq mötərizədə qalır. 433 - 233 37 vurulsun 433-dən 233 çıxanda 200 qalır. İndi 37-ni 200-ə vuraq. Sıfırları nəzərə almadan 37-ni 2-yə vuranda 74 eləyir. Ki sıfırı da sonuna yazırıq 7400-ə bərabər olur. Üçüncüsü 258 vurulsun 223 + 223 vurulsun 42. Yenə ortaq vuruğu mötərizə xaricinə çıxardırıq. Ortak vuruq 223-dür. 223 vurulsun mötərizədə qalır. 258 / 42 = 223 vurulsun 258-in üzərinə 42 gələndə 300 eləyir. İndi 223-ü 300-ə vuraq. Sıfırları nəzərə almadan 223-ü 3-ə vursaq 669 eləyir. 0-ı da sonuna yazsaq 66900-a bərabər olacaq. 4-ünü yazaq. 527 * 49 - 227 * 49. Burada ortaq vuruq 49-dur. 49-u mötərizə xaricinə çıxarsaq mötərizədə qalır. 527 - 227 = 49 Bur olsun 527-dən 227 çıxanda 300 qalır. İndi sıfırları nəzərə almadan 49-u 3-ə vuraq. 49-u 3-ə vuranda 147 eləyir. 2 sıfırı da sonuna yazsaq 14700-ə bərabər olacaq. 8-ci çalışma ulduzların yerinə el ədəd yazın ki, doğru bərabərliyi alınsın. Biraz yaxınlaşdıraq, baxırıq misallara. Birinciyə baxaq yazılıb mötərzənin daxilində 135 + 127 vursun ulduz bərabərlikdən sonra yazılıb 135 * 23 + 127 * 23. Burada vurma əməlinin paylama xassəsindən istifadə olunub. Yəni mötərzənin xaricində hansı ədəd imişsə, vurma əməlinin paylama xassəsindən istifadə olunaraq bu mötərzə açılıb. Baxın, mötərzənin daxilindəki hər bir toplanan 23-ə vurulub. Deməli, mötərzənin xaricində olan ədəd, yəni ulduzun yerində olan ədəd 23-dür. Baxın, bu mötərzəni yenidən açsaz, buna bərabər olacaq. Ulduzun yerində oldu 23. İndi ikincisinə baxaq. İkincisində 141 - 119 mötərzənin daxilindədir. Mötərzənin xaricində isə 19 yazılıb. Deməli, biz Vurma əməlinin paylama xassəsindən istifadə eləyərək bu mötərzəni açmalıyıq. Onda nəcə olacaq? 141 vurulsun 19, çıxılsın 119 vurulsun. Burda nəcə olacaq? 19 olacaq. 3-üncüsü. Baxırıq, mötərzənin daxilində 223 - 217-dir. Mötərzənin xaricinə isə vurulsun 26 var. İndi vurma əməlinin paylama xassəsindən istifadə eləyərək bu mötərzəni açaq. 223-ü vuracağıq 26-ya. Bərabərlikdən sonra yazmalıyıq. 223 vurulsun 26, çıxsın 217 vurulsun 26 olacaq. Ulduzun yerində 26 olmalıdır. 4-cüsündə mötərzənin daxilində 298 / 181-dir. Mötərzənin xaricində vurulsun 12 var. Yenə vurma əməlinin palinom xassəsinə istifadə eləyərək mötərzəni açaq. 298-i vuracağıq 12-yə. Yəni bərabərlikdən sonra yazırıq. 298 vurulsun 12, üstə gəl 181 vurulsun 12 olacaq. Ulduzun yerinə yazılacaq ədədləri də tapmış olduq. Keçək 9-cu çalışmaya. 9-cu çalışma tənlikləri həll edim. Birincisini yazaq. 123 vurulsun 25 - x = 117 vurulsun 26. Bu tənliyi həll etmək üçün əvvəlcə 123-ü 25-ə vurmalıyıq, 117-ni də 26-ya vurmalıyıq. Gəlin vuraq. 123 vurulsun 25. 5 dəfə 3 = 15, 5 yazırıq, 1 yadda. 5 dəfə 2 = 10, 1 də yadda, 11. 1 yazırıq, 1 yadda. 5 dəfə 1 5 1 də yadda 6. İndi 2-yə vuraq. 2 dəfə 3 6 1-in altına yazırıq. 2 dəfə 2 4, 2 dəfə 1 2. Toplayırıq 5 1-in üzərinə 6 gələrək 7, 6-nın üzərinə 4 gələrək 10, 0 yazırıq, 1 yadda. 2 1 də yadda 3. 3075. 3075 - x = İndi 117-ni 26-ya vuraq. 117 * 26 6 * 7 = 42, 2 yazırıq 4 yadda. 6 * 1 = 6, 4 yadda 10. 0 yazırıq 1 yadda. 6 * 1 = 6, 1 də yadda 7. İndi 2-yə vururuq. 2 dəfə 7 = 14, 4 yazırıq 1 yadda. 2 dəfə 1 = 2, 1 də yadda 3. 2 dəfə 1 = 2. Toplayırıq 2, 0-ın üzərinə 4 gələndə 4. 7-nün üzərinə 3 gələndə 10, 0 yazırıq, 1 yadda. 2, 1 də yadda 3. 3042. İndi x-ı tapa bilərik. X burada çıxlandı. X-ı tapmaq üçün 3075-dən çıxmalıyıq 3042-ni. X də bərabərdir 33-ə. Cavab olur 33. İkincisi x üstəgəl 152 vur 15 bərabərdir 312 vur 42. Yenə əvvəlcə 152-ni 15-ə vuraq, 312-ni də 42-yə vuraq. 152 vurulsun 15. 5 dəfə 2-ni 100 yazırıq bir yadda. 5 dəfə 5 25 bir də yadı 266 yazırıq iki yadda. 5 dəfə 1 5 iki də yadda 7. İndi 1-ə vururuq. Bir dəfə 2, 2, bir dəfə 5, 5, bir dəfə 1, 1. Toplayırıq, 0. 6-nın üzərinə 2 gələndə 8, 7-nin üzərinə 5 gələndə 12, 2 yazırıq, 1 yadda. 1, 1 də yadda olacaq 2. X üstəgə 152 * 15-ə vurduq, 2280. Bərabərdir. İndi də 312-ni 42-yə vuraq. 2 dəfə 2 4, 2 dəfə 1 2 2 dəfə 3 6 4-ə vururuq 4 dəfə 2 8 4 dəfə 1 4 4 dəfə 3 12 Toplayırıq 4 2-nin üzərinə 8 gələndə 10 0 yazırıq bir yadda 6-nın üzərinə 4 gələndə 10 bir də yadda 11 1 yazırıq bir yadda 2 bir də yadda 3 bir də olduğu kimi qalır 13104 İndi x-ı tapaq x-ı tapmaq üçün 13104-dən çıxmalıyıq 2280-i. X də bərabərdir 13104-dən 2280 çıxanda qalacaq 10824. 3-üncüsü. X - 101 * 33 = 126 * 32 101 * 33 = 126 * 32 = 101 * 33 3 dəfə 13, 3 dəfə 0. 0, 3 dəfə 13. 3 dəfə 13, 3 dəfə 0. 0, 3 dəfə 13. Toplayırıq 3, 0-ın üzərinə 3 gələndə 3, 3-ün üzərinə 0 gələndə 3, da 3. X - 3333 = İndi 126-nı 32-yə vuraq. 2 dəfə 6 12, 2 yazırıq, 1 yadda. 2 dəfə 2 4, 1 də yadda 5. 2 dəfə 1 2. İndi 3-ə vururuq. 3 dəfə 6 18, 8 yazırıq, 1 yadda. 3 dəfə 2 6, 1 də yadda 7. 3 dəfə 1 3. Toplayırıq. 2-ni 5-in üzərinə 8 gələndə 13 3 yazırıq, 1 yadda. 2 üzəni 7 gələndə 9 1 də yadda 10 0 yazırıq. 1 yadda, 3 1 də yadda 4. 40000 32. İndi burdan x-i tapmalıyıq. X-i tapmaq üçün 4032-nin üzərinə gəlməliyik 3333. X də bərabərdir. Bunları da toplasaq eləyər 7365. 4-ncüsü 201 vurulsun 32-yə üstəgə x bərabərdir 315 vur 34. Əvvəlcə vurma əməllərini yerinə yetirək. 201-i buraq 32-yə. 2 dəfə 1 2, 2 dəfə 0 0, 2 dəfə 2 4. İndi 3-ə vururuq. 3 dəfə 1 3, 3 dəfə 0 0, 3 dəfə 2 6 toplayırıq 2 0-ın üzərinə 3 gələndə 3, 4-ün üzərinə 0 gələndə 4, 6 da olduğu kimi qalır. 6432 + x = indi 315-i 34-ə vuraq. 4 dəfə 5 20, 0 yazırıq, 2 yadda. 4 dəfə 1 4, 2 də yadda 6. 4 dəfə 3 12. 3 vurraq, 3 dəfə 5, 15, 5 yazırıq, 1 yadda. 3 dəfə 1, 3, 1 də yadda 4. 3 dəfə 3, 9. Toplayırıq. 0, 6-nın üzərinə 5 gələndə 11, 1 yazırıq, 1 yadda. 2-nin üzərinə 4 gələndə 6, 1 də yadda 7. 1-nin üzərinə 9 gələndə 10. 10, 710. İndi x-ı tapaq. X-i tapmaq üçün 10710-dan çıxmalıyıq 6432-ni. X də bərabər olacaq 4278-ə. 10-cu çalışma. Əməlləri yerinə yetirmədən hansı ifadənin qiymətinin böyük olduğunu müəyyən edin. Birincisini yazaq. 23 vurulsun nə tərzdə 783 üstə gəl 217. Bununla müqayisə eləməliyik biz 22 vurulsun 783 üstəgəl 22 vurulsun 217-ni. İndi bunu hesablamadan necə müqayisə eləyə bilərik? Baxın, buranı olduğu kimi saxlayırıq. Bu tərəfdə ortaq vuruğu mötərizə xaricinə çıxaracağıq. 23 vurulsun 783 + 217. Burada ortaq vuruq 22-dir. 22-ni mötərizə xaricinə çıxardıq. Sağ mötərizədə qalacaq. 783 + 217. İndi baxırıq. Baxın, mötərizələrin daxili eynidir. Bunlar eyni olduğu üçün bunları baxmadan yerdə qalan 23-dən 22-ni müqayisə eləyirik. Yəni vuruqlardan ikisi bir-birinə bərabərdir. Ona görə də 23-ü 22-nin müqayisə edirik. Görürük ki 23, 22-dən böyükdür. Deməli sol tərəf sağ tərəfdən böyük olacaq. Yəni işarəmiz bu şəkildə olur. İndi ikincisinə baxaq. İkincisinə elə misalın üstündə baxaq. İkincisində mötərzənin daxilində 615 - 352, mötərzənin xaricində vurulsun 24. -dür. Bu sol tərəf Sağ tərəfdə isə 615 * 25 - 352 * 25-dir. Yenə biz burada ortaq vuruğu mötərizə xaricinə çıxardacağıq. Ortak vuruq burada 25-dir. 25-i mötərizə xaricinə çıxarsaq mötərizədə qalır 615 - 352. Baxırıq ki, mötərizələrin daxili eynidir. Bunlar eyni olduğu üçün biz mötərizənin xaricindəki quruqları müqayisə eləyəcəyik. Yəni 24-ü 25-i müqayisə eləyirik. 24 25-dən kiçikdir. Deməli sol tərəf sağ tərəfdən kiçikdir. İşarəmiz bu şəkildə olur. Birincidə isə işarə bu şəkildədir. İndi üçüncüyə baxırıq. Üçüncüdə birinci tərəf mötərzənin daxilində 718 - 68 mötərzənin xaricində vurulsun 21-dir. Sağ tərəfdə isə 20 vurulsun 718 - 20 vurulsun 68-dir. İndi biz bu sağ tərəfdə ortaq vuruğu mötərizə xaricinə çıxarırıq. Ortak vuruq 20-dir. 20-ni mötərizə xaricinə çıxarsaq mötərizədə qalır 718 - 68. İndi baxırıq. Mötərizənin daxili eynil oldu hər iki tərəfdə də. Deməli biz mötərzənin xaricindəki vuruqları müqayisə etməliyik. Yəni 21-dən 20-ni müqayisə edirik. 21 20-dən böyük olduğu üçün sol tərəf sağ tərəfdən böyük olacaq. İndi 4-cüyə baxaq. 4-cüdə mötərzənin xaricindəki vuruq 29-dur. Mötərzənin daxilində 195 üstəgəl 115-dir. Sağ tərəfdə isə 30 vurulsun 195 üstəgəl 30 vurulsun 115-dir. Deməli biz sağ tərəfdə ortaq vuruğu mötərizə xaricinə çıxaracağıq. Ortak vuruq 30-dur. Mötərizədə qalır 195 + 115. Mötərzələrin daxilinə baxırıq, hər iki mötərizənin daxilində eyni ədədlər var. Yəni mötərizənin daxili bir-birinə bərabərdir. Deməli biz mötərizənin xaricindəki vuruqları müqayisə eləyəcəyik. Yəni 29-du 30-u müqayisə eləyirik. 29 30-dan kiçik olduğu üçün deməli sol tərəf sağ tərəfdən kiçik olacaq. İşarəmiz bu şəkildə olur. İndi keçək 11-ci çalışmaya. 11-ci çalışmada bizə deyir ki, 284-dən 4 dəfə kiçik olan ədədlə 185-in hasili 161 vur 75 hasilindən nə qədər çoxdur? Deməli biz əvvəlcə Q84-dən 4 dəfə kiçik olan ədədi tapmalıyıq. Yəni Q84-ü bölməliyik 4-ə. Gəlin bölək. 284-ü 4-ə bölsək 28-in içərisində 4 7 dəfədir. 4-ün içərisinə 4 1 dəfədir. 71 düşür. Daha sonra deyir ki, bu ədədlə 185-in hasili, yəni 71 vur 185 hasili 161 vur 75 hasilindən nə qədər çoxdur? Deməli, bu hasildən biz bu hasili çıxmalıyıq. Əvvəcə bu hasilləri tapaq. 185-i vuraq 71-ə. Bir dəfə 5 5, bir dəfə 8 8, bir dəfə 1 1. Niyətdə vururuq. 7 dəfə 535, 5, 5 yazırıq, 3 yadda. 7 dəfə 856, 3 də yadda, 59, 9 yazırıq. 5 yadda. 7 dəfə 17, 5 də yadda 12. Toplayırıq, 5. 8-in üzərinə 5 gələndə 13, 3 yazırıq, 1 yadda. 1-in üzərinə 9 gələndə 10, 1 də yadda, 11, 1 yazırıq, 1 yadda. 2, 1 də yadda olacaq. 3, 1 də olduğu kimi qalır. 13135. Çıxılsın İndi 161-i 75-ə vuraq. 5 dəfə 1 5, 5 dəfə 6 30, 0 yazırıq, 3 yadda. 5 dəfə 1 5, 3 də yadda 8. İndi 7-yə vuraq. 7 dəfə 1 7, 7 dəfə 6 42, 2 yazırıq, 4 yadda. 7 dəfə 1 7, 4 də yadda 11. Toplayırıq 5, 0-ın üzərinə 7 gələndə 7, 8-in üzərinə 2 gələndə 10, 0 yazırıq, 1 yadda. 1 bir, bir də yadda 2, 1 də olduğu kimi qalır. 12075. 13135-dən də 12075 çıxanda qalır 1060. Cavab olur 1060. 12-ci çalışma 138 * 91 hasilində hər vurğu 6 vahid artırsaq alınan hasil nə qədər artar? Əvvəlcə gəlin 138-i 91-ə vuraq. 138 vurulsun 91. Bir dəfə 8 8, bir dəfə 3 3, bir dəfə 1 1. 9 dəfə 8 72, 2 yazırıq, 7 yadda. 9 dəfə 3 27, 7-yə 34. 4 yazırıq, 3 yadda. 9 dəfə 1 9 üstə yadda 12. Toplayırıq. 8 3-ün üzərinə 2 gələndə 5, 1-in üzərinə 4 gələndə 5, 2 1. 12558. 138-i 91-ə vurduq 12558-ə bərabər oldu. Daha sonra deyir ki, hər vuruğu 6 vahid artırsaq. İndi gəlin hər vuruğu 6 vahid artıraq. Yəni 138-in üzərinə 6 gələk. 138-in üzərinə 6 gələndə 144 eləyir. Vurulsun. 91-in üzərinə 6 gəlsək 97 eləyir. İndi 144-ü 97-yə vuraq. 144 vurulsun 97. 7 dəfə 4 28, 8 yazırıq, 2 yadda. 7 dəfə 4 28, 2 də yadda, 30 0 yazırıq, 3 yadda. 7 dəfə 1 7, üstə yadda 10. İndi 9-a vuruq. 9 dəfə 4 36, 6 yazırıq, 3 yadda. 9 dəfə 4 36, üstə yadda 39, 9 yazırıq, 3 yadda. 9 dəfə 1, 9 üstə yadda 12. Toplayıq 8 0-ın üzərinə 6 gələndə 6, 0-ın üzərinə 9 gələndə 9, 1-in üzərinə 2 gələndə 3, 1 də olduğu kimi qalır. 13968. Bizdən soruşur ki, alınan hasil nə qədər artar? Əvvəlki hasil 12558-ə bərabərdir, sonrakı hasil isə 13968-ə bərabərdir. Nə qədər artdı? Bunu da tapmaq üçün 13968-dən çıxacağıq 12558. Bu da bərabərdir 1410. -u. 1410 vahid artar. 13-cü çalışma 786-nın təkrliklər mərtəbəsindəki vahidlərin sayına 2 rəqəmlə də vurduqda 504 alınır. 752 ilə həmin 2 rəqəmlədən hasili nəçədir? 786-nın təkrliklər mərtəbəsindəki Vahidlərin sayı neçədir? Baxın, təkrliklər mərtəbəsində 6 dayanır. Deməli, təkrliklər mərtəbəsindəki vahidlərin sayı 6-dır. İndi bizə deyir ki, bu 6-nı iki rəqəmli ədədə vurduqda 504 alınır. İki rəqəmli ədədi bilirikmi? Bilmirik. Həmin iki rəqəmli ədədi x ilə işarə edirik. 6-nı x-ə vuranda 504 alınır. Tənliyimizi qurduq. İndi bu tənliyi həll eləyək, burdan x-i tapaq. X-ı tapmaq üçün 504-ü bölürük 6-ya. X-ə bərabərdir. 50-nin içərisində 6 səkkiz dəfədir. Burada qaldı 2. 24-ün içərisində 6 4 dəfədir. X-ı tapdıq 84. Deməli həmin iki rəqəmli ədəd 84-dür. İndi bizdən soruşur ki, 752 ilə həmin iki rəqəmli ədədin hasili neçədir? Deməli 752-ni vuracağıq 84-ə təbərləbdir. 752 vurulsun 84. 4 dəfə 2 8, 4 dəfə 5 20, 0 yazırıq 2 yadda. 4 dəfə 7 28, 2 də yadda 30. İndi 8-ə vururuq. 8 dəfə 2 16, 6 yazırıq 1 yadda. 8 dəfə 5 40, 1 də yadda 41, 1 yazırıq 4 yadda. 8 dəfə 7 56, 4 də yadda 60. Toplayırıq. 8 0-ın üzərinə 6 gələndə 6, 0-ın üzərinə 1 gələndə 1, 3-ün üzərinə 0 gələndə 3, 6 dolduğu kimi qalır. 63168. Deməli, bu hasil 63168-ə bərabərdir. 14-cü çalışma bizə deyir ki, müqayisəsində A-nın yerindəki ən kiçik ədədlə 105-in hasilini tapın. Əvvəlcə gəlin bu müqayisədən A-nın yerinə yazılacaq ən kiçik ədədi tapaq. Müqayisəni keçirəm. 125 * 40 < A / 4955. Əvvəlcə 125-i 40-a vuraq. 125-i 40-a vuranda 5000 eləyir. 5000 < A / 4955. İndi buna bir tənlik kimi baxırıq. Burdakı işarəni və A-nın yerini dəyişmədən 4955-i 5000-in yanına keçiririk. Onda olacaq 5000 - 4955 = A. 5000-dən 4955 çıxanda 45 qalır. 45 = A. Deməli A-nın yerinə yazılacaq ədədlər 45-dən böyükdür. Yəni 46, 47, 48 və sairə. Bəs bunların içərisində ən kiçiyi nə cədir? Ən kiçiyi 46-dır. Deməli, a-nın yerinə yazılacaq. Ən kiçik ədəd 46-dır. Bunu tapdıq. İndi bizə deyir ki, həmin ədədlə 105-in hasilini tapın. Deməli, 46 ilə 105-in hasilini tapmalıyıq. 105 x 46 = 105-i 46-ya vuraq. 6 dəfə 530 0 yazırıq, 3 yadda. 6 dəfə 0 0 üstə yadda yazırıq 3. 6 dəfə 1 6. İndi 4-ə vuraq. 4 dəfə 5 20, 0 yazırıq. 2 yadda. 4 dəfə 0 0 2-də yadda yazırıq 2. 4 dəfə 1 4. Toplayırıq. 0, 3-ün üzərinə 0 gələndə 3, 6-nın üzərinə 2 gələndə 8, 4 də olduğu kimi qalır. 4800 30. Bu hasil 4800-ə bərabərdir. 15-ci çalışma. 224-dən sonra gələn ilk 3 ardıcıl cüt ədədin ədədi ortasının 27 mislini tapın. Əvvəlcə gəlin 224-dən sonra gələn ilk 3 ardıcıl cüt ədədi tapaq. Ardıcıl cüt ədədlər 2-2 artır. 224-ün üzərinə 2 gəlirik, 226. 226-nın üzərinə 2 gələndə 228. Bunun üzərinə 2 gələndə 230. Həmin üç ədədi tapdıq. İndi bu ədədlərin ədədi ortasını tapmalıyıq. Bu ədədlərin ədədi ortasını tapmaq üçün bu ədədləri toplayıb sayına bölməliyik. Bu ədədləri toplasaq 684 eləyir. 684-ü də 3-ə bölək. 6-nın içərisində 3 2 dəfədir. 8-in içərisində 3 2 dəfədir. Burada qaldı 2. 24-ün içərisində 3 8 dəfədir. 228. İndi bizə deyir ki, bu ədədlərin ədədi ortasının 27 mislən tapın. Deməli 228-in 27 mislən tapmalıyıq. Yəni 228-i vurmalıyıq 27-yə. Bu da bərabərdir 228 vur 27. 7 dəfə 8 56, 6 yazırıq, 5 yadda. 7 dəfə 2 14, 5 də yadda, 19. 9 yazırıq, 1 yadda. 7 dəfə 2 14, 1 də yadda, 15. İndi 2-yə vuraq. 2 dəfə 8 16, 6 yazırıq, 1 yadda. 2 dəfə 2 4, 1 də yadda, 5. 2 dəfə 2 4. Toplayaq. 6, 9-un üzərinə 6 gələndə 15, 5 yazırıq, 1 yadda. 5-in üzərinə 5 gələndə 10 bir də yadda. 11 bir yazırıq, bir yadda. 1-in üzərinə 4 gələndə 5, bir də yadda, 6. 6156. Bu hasil 6156-ya bərabərdir. 16-cı çalışma. 31-dən sonra gələn ilk 2 ardıcıl tək ədədin cəmi ilə 325-in hasilini tap. 31-dən sonra gələn ilk iki arıcıl tək ədəddir. Hansılardır? 31-in üzərinə 2 gəlirik. 33, 33-ün üzərinə 2 gəlirik 35. Bizə deyir ki, bu iki ədədin cəmi ilə 325-in hasilini tapın. Bunu da vururuq 325-ə. Əvvəlcə 33-sən 35-i toplayırıq. Topsaq eləyər 68. İndi 68-i də vurmalıyıq 325-ə. Bu da bərabərdir. 325 * 68. 8 dəfə 5 40 0 yazırıq. 4 yadda. 8 dəfə 2 16 4 də yadda 20. 0 yazırıq. 2 yadda. 8 dəfə 3 24 2 də yadda 26. İndi 6-ya vuraq. 6 dəfə 5 30 0 yazırıq. 3 yadda. 6 dəfə 2 12 üstə yadda 15 5 yazırıq. 1 yadda. 6 dəfə 3 18 1 də yadda 19. Toplayaq 0 Səfər 6-nın üzərinə 5 gələndə 11 bir yazırıq, bir yadda. 9-un üzərinə 2 gələndə 11 bir də yadda, 12 2 yazırıq, bir yadda, bir bir də yadda 2. 22100. Cavab olur 22100. 17-ci çalışma. 1 kq konfetin qiyməti 5 manat 25 qəpiytdir. Bir qutu konfetin kütləsi 8 kq-dır. 9 qutu konfetin qiyməti neçə manat olar? Verilənləri ayrıca şəkildə yazaq. Deməli, 1 kq konfetin qiyməti 5 manat 25 qəpiytdir. Gəlin bunu da qəpiyə çevirək. 5 manat 25 qəpiy 525 qəpiytdir. Daha sonra deyir ki, bir qutu konfetin kütləsi 8 kq-dur. Deməli, yazırıq. Bir qutu 8 kq-dur. Sonra deyir ki, 9 qutu konfetin qiyməti neçə manatdır? İndi tapaq 9 qutunu. Əvvəlcə gəlin tapaq görək, 9 qutuda neçə kiloqram konfet var? Bir qutuda 8 kiloqram konfet varsa, 9 qutuda 9 vur 8. Bu da bərabərdir 72. Deməli, 9 qutuda 72 kiloqram konfet var. İndi 1 kiloqram Konfetin qiyməti 525 qəpikdirsə, 72 kq konfetin qiyməti neçə qəpiq olacaq? Bunu tapmaq üçün 525-i vuracağıq 72-yə. Da bərabərdir. Vurma məhəllini yerinə yetirək. 525 x 25, 72. 2 dəfə 5 10 sıfırı yazırıq bir yadda. 2 dəfə 2 4 bir də yadda 5. 2 dəfə 5 10 7 dəfə 535 5 yazırıq, 3 yadda. 7 dəfə 214 üstə də yadda 17. 7 yazırıq, 1 yadda. 7 dəfə 535 1 də yadda 36. İndi toplayaq. 0. 5-in üzərinə 5 gələndə 10, 0 yazırıq, 1 yadda. 0-ın üzərinə 7 gələndə 7, 1 də yadda. 8 1-in üzərinə 6 gələndə 7. Üstü olduğu kimi qalır. 37800 gepi. İndi gəlin bunu manata çevirək. Manata çevirmək üçün 100-ə bölürük. 37800 100-ə böləndə 378 düşür. 378 manat. Deməli, 9 qutu konfetin qiyməti 378 manatdır. 18-ci çalışma. Mağaza toptan satış qiyməti ilə 3 köynəyi 66 manat alır. 84 manata satır. Mağaza 318 köynəkdən neçə manat qazanc əldə edər? Verilənləri yazaq. Bizə deyir ki, 3 köynəyi 3 köynəyi 66 manata alır. Baxın, bu alır. 84 manata satır. 84 manat. Bu da satış qiymətidir. Satır. İndi gəlin əvvəlcə tapaq görək. Üç köynəkdə neçə manat qazancı əldə eləyir? Bunu tapmaq üçün qazancı tapmaq üçün satış qiymətindən alış qiymətini çıxırıq. 84-dən çıxırıq 66. Bu da bərabərdir 18 manat. Deməli, üç köynəkdə 18 manat qazanır. Bəs bir köynəkdən neçə manat qazanır? 18-i bölürük 3-ə. 18-i 3-ə böləndə 6 düşür. 6 manat. Deməli, bir köynəkdən 6 manat qazanır. İndi bizdən soruşur ki, mağaza 318 köynəkdən neçə manat qazanc əldə edər. Bir köynəkdən 6 manat qazanc əldə eləyirsə, 318 köynəkdən əldə etdiyi qazanc olacaq 318 vur 6. İndi 318-i 6-ya vuraq. 318 vurulsun 6. 6*8=48, 8 yazırıq, 4 yadda. 6*1=6, 4-də yadda 10, 0 yazırıq, 1 yadda altı yüz 18 bir də yadda 19 1900 8 deməli 318 köynəkdən 1908 manat qazanc əldə edər. Cavab 1908 manat. 19-cu çalışma Düzbucaqlının eni 75 sm-dir. Düzbucaqlının uzunluğunu 132 sm-dən 147 sm-ə qədər artırsaq Onun sahəsi neçə kvadrat santimetr artar? Deməli, düzbucaqlının eni 75 santimetrdir. Bu sabit qalır. Düzbucaqlının əvvəlki uzunluğu 132 santimetrdir. Bu düzbucaqlının sahəsini tapmaq üçün 132-ni vurarıq 75-ə. Daha sonra deyir ki, düzbucaqlının uzunluğunu 132 santimetrdən 147 santimetrə qədər artırsaq Yenə düzbucaqlının eni 75 sm qalır. Onda sahə olacaq 147 vurulsun 75. İndi bizdən soruşur ki, onun sahəsi neçə kvadrat santimetr artar? Bu artımı da tapmaq üçün bu sonrakı sahədən əvvəlki sahəni çıxırıq. Yəni bunu bu şəkildə yazırıq. 147 vurulsun 75 - 132 vurulsun 75. Ayırara vurma əməlini yerinə yetirib vaxt aparmayın. Baxın, bu şəkildə yazandan sonra burada ortaq vuruq olur. Hər ikisində 75 vuruğu var. 75-i mötərizə xaricinə çıxarsaq, mötərizədə qalacaq 147 - 132. Bu da bərabərdir 75 vursun 147-dən 132 çıxanda 15 qalır. İndi 75-i 15-ə vuracaq. 75 vur 15. 5 dəfə 5 25, 5 yazırıq 2 yadda. 5 dəfə 7 35, 2-də yadda 37. 1-ə vururuq. Bir dəfə 5 5, bir dəfə 7 7. Toplayırıq. 5, 7-nin üzərinə 5 gələndə 12, 2 yazırıq, 1 yadda. 3-ün üzərinə 7 gələndə 10, 1 də yadda 11. 75 15-ə vurduq 1125. Cavab onun sahəsi 1125 kvadrat santimetr artar. Cavab olur 1125 kvadrat santimetr. 20-ci çalışma. Uzunluğu 960 metr, eni 75 metr olan düzbucaqlı şəkildə olan tarlaya çovdar səptdilər. 1 kvadrat metr sahəyə 15 qram çovdar səplərsə, bu tarlaya nə qədər çovdar səpmək lazımdır? Deməli bir dənə tarladır. Bu tarlanın uzunluğu 960 metrdir, eni 75 metrdə. Əvvəlcə gəlin bu tarlanın sahəsini tapaq. Sahəni tapmaq üçün 960 metri vurmalıyıq 75 metrə. Bu da bərabərdir. 0-ı nəzərə almadan gəlin 96-nı 75-ə vuraq. 96 x vur 75. 5 x 6 = 30, 0 yazırıq, 3 yadda. 5 x 9 = 45, 3-də yadda, 48. 7642-ni yazırıq, 4 yadda. 70963, 4 də yadda, 67. Toplayırıq, 0, 8-in üzərinə 2 gələndə 10-u yazırıq, 1 yadda. 4-ün üzərinə 7 gələndə 11, 1 də yadda, 12, 2 yazırıq, 1 yadda. 6, 1 də yadda, 7. 7200. 7200. Burda nəzərə almadığımız 1 sıfır da vardı, həmin sıfırda sonuna yazırıq. 72000 kvadrat metr. Tarlanın sahəsi 72000 kvadrat metrə bərabərdir. İndi bizə deyir ki, 1 kvadrat metr sahəyə 15 qram çovdar səplərsə, bu tarlaya nə qədər çovdar səpmək lazımdır? 1 kvadrat metrə 15 qram çovdar səpilsə, 72000 kvadrat metrə neçə qram çovdar səpilər? Bunu tapmaq üçün 72000-i vururuq 15-ə. İndi sıfırları nəzərə almadan gəlin 72-ni 15-ə vuraq. 72 vur 15. 5 dəfə 2 10, 0 yazırıq bir yadda. 5 dəfə 7 35, bir də yadda 36. Bir dəfə 2 2, bir dəfə 7 7. Toplayırıq 0 6-nın üzərinə 2 gələndə 8, 3-ün üzərinə 7 gələndə 10. 1080. 3 sıfırı da sonuna yazırıq. 1 milyon 80 minə bərabər oldu. 1 milyon 80 min qram. Gəlin bunu da kiloqrama çevirək. Kiloqrama çevirmək üçün 1000-ə bölməliyik. 1000-ə bölsək, burdan 3 sıfırı silirik, qalır 1080. 1080 kq. Bu tarlaya 1080 kq çoxdar səpmək lazımdır. Cavab 1080 kq. 21-ci çalışma. 6 metr saten parça üçün 24 manat verdilər. 1 metr yum parçanın qiyməti saten parçanın 1 metrindən 3 manat 50 qəpik bəha olarsa, 12 metr yum parçaya neçə manat pul vermək lazımdır? Bizə deyir ki, 6 metr saten parça üçün 24 manat verdilər. Deməli 6 metr saten parça 24 manat. Əvvəlcə gəlin 1 metr saten parçasının qiymətini tapaq. 1 metr saten parça 24 böl 6. Bu da bərabərdir 4. 4 manatdır. Deməli 1 metr saten parça 4 manatdır. Sonra deyir ki, 1 metr yum parçasının qiyməti saten parçasının 1 metrindən 3 manat 50 qəpi baha olarsa. Deməli 1 metr yum parçasının qiyməti Sətin parçasının qiymətindən, yəni 4 manatdan 3 manat 50 qəpik bahadır. Yəni bunun üzərinə gəlirik 3 manat 50 qəpik. Bu da bərabərdir 4 manatdan 3 manat toplayırıq 7 manat 50 qəpiyi də yanına yazırıq 7 manat 50 qəpik. Deməli 1 metr yun parçasının qiyməti 7 manat 50 qəpikdir. Gəlin bunu da qəpiyə çevirək. 7 manat 50 qəpik 750 qəpikdir. İndi bizdən soruşur ki, 12 metr yun parçaya neçə manat pul vermək lazımdır? 1 metr yun parça 750 qəpikdirsə, 12 metr yun parça neçə qəpə olacaq? Bunu tapmaq üçün 12-ni vururuq 12-ni vururuq 750-yə. Bu da bərabərdir 0-ı nəzərə almadan gəlin 12-ni 75-ə vuraq. Beş dəfə 210 0 yazırıq, bir yadda 5 dəfə 1 5, bir də yadda 6. 7 dəfə 214, 4 yazırıq, bir yadda 7 dəfə 1 7, bir də yadda 8. Toplayırıq 0. 6-nın üzərinə 4 gələndə 10 0 yazırıq, bir yadda 8, bir də yadda 9. 900. 900, 1 0 da burada var idi, sonuna yazırıq 9000 qəpik onda manata çevirsək, manata çevirmək üçün 100-ə bölməliyik. 9000-i 100-ə böləndə 90 düşür. 90 manat. Deməli, 12 metr yun parçaya 90 manat pul vermək lazımdır. Cavab olur 90 manat. Bu da oldu səhifə 126-nın izahı. Növbəti videolarda görüşənədək, hələlik.